Dostlar salam. Bugünkü videoda mən çox qısa danışacağam, amma çox önəmli bir mövzuya toxunacağam. Biz necə edə bilərik ki, çox kiçik addımların çox böyük hədəflərimizə nail olar. Təbii ki, mən bunu ingilis dili üzərində izah edəcəm. Bu yaxınlarda oxuduğum çox maraqlı bir kitab var. Yəqin ki, yazıçını siz tanıyırsınız. Brain Tracy-dir. Bəhanələri yox kitabından sizə tanışdı. Mən isə onun bir digər kitabını oxudum. Bu Eat That Frog adlanır. Yəni o qurbağanı ye. Burada məzmun ondan ibarətdir ki, Brain Tracy kitabda iki cür qurbağalardan söhbət açır. Gözəl qurbağa və eybəcər qurbağa. Beautiful frogs and ugly frogs. Burada onu ona görə gözəl və eybəcərliyə bölür ki, gözəl dedikləri qurbağalar bizim həqiqətən də gün ərzində gördüyümüz işlərdir, görmək istədiyimiz işlərdir. Eybəcər qurbağalar isə həqiqətən bizim görmədiyimiz işlərdir. Biz də bilirik ki, həyatda uğurlu olmaq üçün, xüsusilə dil öyrənmək üçün sən günün ilk hissəsində bəlkə də ən sənin nifrət edən işləri görməlisən. Məsələn, listening deyəndə insanları darıxdırıcı gəlir, xüsusilə təkrar-təkrar etmək ondan da darıxdırıcı gəlir. Amma Brain Tracy kitabında isbat edir ki, sən bu eybəcər qurbağanı günün birinci hissəsində yeməsən, ondan sonra bu eybəcər qurbağa zaman keçdikdə sənin yemək üçün daha da çətinləşəcək. Amma burada bu eybəcər qurbağanı yemək üçün bizə 3 prinsip təşkil edir. Bunlar birincisi ingiliscə deyəcəm sizə və tərcümə edəcəm. Birincisi decision-dır. Yəni biz qərar verməliyik. Nəyi, nə vaxt, necə etməliyik. İkinci məsələ disiplindir. Biz bilirik ki, o biri videolarımızdan da artıq motivasiya deyilən anlayış yoxdur. Motivasiyaya biz arxalansaq, bir gün işləyəcək, üç gün işləməyəcək. Biz disiplinli olmalıyıq. Nə düşündüyümüzdən, necə hiss etməyimizdən asılı olmayaraq hər gün bu işi görməliyik. Bir müddətdən sonra bu vərdişə çevirəcək. Və nədir? Üçüncüsü determination. Yəni qətiyyətli olmalıyıq. Çünki çox hallarda baxırıq ki, bu günləri də artıq trenddir. Kurslara başlayan insanların 90%-ı ilk 3, maksimum 4 aydan sonra kursu təşkil edirlər. Soruşanda isə deyir ki, çatdırmadı, maliyyə durumu imkan vermədi və s. və s. Bu həqiqətən əslində bu səbəblər deyil. O səbəb kimi, bəhanə kimi bunlar göstərir. İşin üzündə isə onun kifayət qədər qətiyyətli olmaması göstərilir. Kitabda maraqlı bir məqam ondan ibarətdir ki, Brian Tracy-ə sual verilir ki, biz necə o eybəcər qurbağanı yeməyə başlayaq? Çünki birinci başlanğıcdan biz ona baxsaq, biz yəqin ki, onu birbaşa yiyə bilməyək. Və analoji misal olaraq bir fili də göstərir ki, Brian Tracy deyir ki, baxın, bu böyük bir fil sizə bir gün içərisində yeyilməsi çətin ola bilər. Amma sən bunu hissələrə bölsən və hər gün bir sendviç şəklində fili yiysən, bir ilin tamamında artıq böyük bir fili yemiş olacaqsın. Ona görə dostlar, yəni siz işə başlayarkən mən nə vaxt qutaracağım ingilis dilini, 6 ay olacaq, 1 iləcək, bu sualları verib özünüzü yormayın. Ümumiyyətlə unudun yəni hədəfi, yəni nə vaxt qutaracaq, o çox önəmlidir. Yəni fili bir gün yeməyi düşünsən, o sizə stresdən başqa bir şey gətirməyəcək. Siz fikirləşin ki, filin başından başlayaraq onu necə yeyə bilərəm. Yəni gündə 1 saat listening eləsəniz, 1 ilin cəmində təbii ki, yəni 30 aya 30 saat eləyir, bu 12-yə vursanız 360 saatlıq bir zaman olacaq və kifayət qədər ingilis dilini öyrənmiş olacaq. O yerdə kiçik başlayın, amma yəni hədəfinizi böyük qoyun. Kiçik addımlar böyük hədəfinizə çatdırmaqda sizə yardım edəcək. Hər birinizə uğurlar.